Hər kəsi salamlayıram. Deməli dostlar, ov üçün qış paltarımız var. 3 dəst Holster firmasının. Buyurun baxa bilərsiniz, çəkib sizlə paylaşıram. Deməli dəstə nə aiddir? Papaqdır, buşlatıdır, kombinzonudur və brezentdir. Brezent də ki, yəni yağışdan ötəri, nəm qışda qardan seçilməmək üçün ağ brezentdir. Çox qalın materialı var, qəşəng firmanın paltarıdır, super keyfiyyətdədir. Digər dəsti də çəkib sizlə paylaşıram. Deməli, 52, 54 və 56 ölçüdə, razmerdə paltarlarımız var. Buyurun, baxa bilərsiniz. Bax, bu da brezenti də çəkib sizlə paylaşıram. Buyurun, istəkləriniz varsa şərtdə qeyd edin, inşallah qablandırım. Diqqətinizə görə təşəkkür.